Prezidentin keçmiş köməkçisi Əli Həsənovun kürəkəni bir ay öncə Qaradağ rayon polis idarəsinin rəisi vəzifəsindən çıxarılan İsfəndiyar Mehdiyevin yerinə təyinat olub. Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun əmri ilə polis polkovniki Ədalət Abbasov Bakının Nizami rayon polis idarəsinin rəisi vəzifəsindən azad edilərək Qaradağ rayon polis idarəsinin rəisi təyin edilib. Xatırladaq ki, İsfəndiyar Mehpalıyev Həmkarlar İttifaqları Konfederasiyasının sədri deputat Səttar Mehpalıyevin oğludur.